ordumuzu korusun. Ali Başkan'a komandanımızı korusun. Gelmişim. İstəyirəm o xaçı çıxardıb bu bayrağı sarınacam o xaçın yerinə. Görüm onu bacarabilirim. Əsas məsələ odur ki, Azərbaycan ordusu məndən əvvəl də buralarda öz işini görmüşdü. Bayraqlarımı sarınırmışdı. Ölkəyəcəm son sözünü. Kəndi demək olar ki, dağılıqlar. Haçın bir parasını tapmışam. Haçın bir parasını. Dağıldı. Rəhmətli Salam müəllim gəlir. Salam müəllim gəlir evi aşağıda. Aşağıda da onların evləri, çox aşağıda da bura deyir. İdris müəllim də, Əbil qardaşı. Burada da qorxmaz onlarda, qormaz. Qormaz komandir idi zatda. Qorma çıxdı. Sonra çıxdı, pensiya çıxdı. Zatda idi da, Məhməd Vəli idi. Baba, biz də baba buradan gedirik. Bəs sən tərəfə ver, Kemal, sən tərəfə ver bura. Əsas o. Ora nədir? Məsciddir. Məhəmməd Vəli türbəsi. Ha, türbə. Ha, 19-cu əsr Məhəmməd Vəli türbəsi. Ay, bir onu yaxınlaşdırım. Ha, türbə dağılmayıb amma. Ha, türbə yerində. Ha, Tarif abidən də o. Əsas kənd sol tərəfdədir. Bax o tərəfdə müəllim, bax o da o kənd Şərfandır. Bax soldakı. O xumarlıdır. Xumarlı kənd. Bizim tərəflər durur iyi. Yaşayış mənzərələrində bu. Ha, gəl, sür. Sür gedə görə Allah afəna. Sür. Sür. Bu kimin evi oldu? Ha, Hüseyin'in evi. Burada yaşayış olub. Burada yaşayış olub, orada bayan var. Papaqlar oradan görsən. Ha. Bu bizim papaqdır, bu da erməni. Yox, erməni deyil. Bu daha elə. Panel zad döşüklər eyvana. Yaşayış demərəm bunu. Bu kimin evi olub? Bir bu. Gözləm nədə? Ha. Qabristanlıqda köhnə şeylər durur burada. Köhnə daşları görürsən. Ha.
Gedək. Çektim bunları. Alo. Alo. Salam. Xan, bu hansı kətdi? Birinci. Birinci alıb hər kəndi. Nə yiyirsən? O şey, o yuxarıda nədir orada bizə qoyub, hələ ax. Bura? Şey yuxarıda var, o tərəfdə elə var. Sən gələrdə nədir ora? Orada məktəbdir, nədirsə orada bir şey çıxır. Görəm o əvvəldən varmış. Əvvəl varmış olsun ki, o tərəfdə məktəbdən yuxarı. Sən gəl. Ora sən gəl, burda ışığın sağacıdır. Bu şey kəndinə kəndi sarıl, sarıl. Girirsən o göydəkin. Bu məktəb əvvəldən varmış. Bax, orada gör. Birinci alıb əli. Üşkə bax. Bugün biz deməli Zəngilan rayonunun Ağalı kəndi, Ağalı kəndi, Alıbəyli kəndi. Ağalı kəndi, Rəbən kəndini gəzmişik, gəlmişik. Rəbən kəndi, gəzmişik, gəlmişik. İndi Ağalı kəndində oturmuşuq. Burada bir evdə qəşəng, qəşəng dəhşət bağı var. Mən indi sizə bağını göstərirəm. Bax, bağdan yığmışıq. Bax, bir deyəcə yığmışam, görsən. Bax, burada hər şey yığmışıq, stolun üstündə. Nəyimiz yox. Stolun üstündə yığmışıq. Burada nə? İnşallah ev yəsik. Allah qoysa köçük gələr. Kimin evi bilmirsən? Halal elə, bilmirəm kimin evi. Hə, indi bunu YouTube-da qoyarıq tapsın. Biz də gələrik toyra. Hə, bu evi çox belə. Hər şəraiti var. Rəbənlə ağalı arasında təzə körpü salınıb. Ləzzətli körpü salınıb. Bu bağ da kimin evidir, sonra tapacaq. Gözəl bağdır, nar bağı salıblar. Burada xurma bağı salıblar. Nə bilim, hər şeydə nə desəm burada var. Turşular qoyublar içəridə. Turşular qoyublar ki, özü də biz indi açmadıq yeməyə. Görsədim indi turşunu. Sizə bax, turşunun boçqalarını görürsünüz də. Turşu boçqaların. Burada hər şərait yaradıblar. Bizim üçün də yaradıblar ki, biz bugün gələk. Yaradıblar ki, bugün gələk, burada biz yeyək, içək. Bugün ayın neçəsidir? Ayın 14-ü. 14-ü noyabr 2020-ci il. Deyərək gələk, burada biz bunu qeyd eləyək. Qeyd eləyək. İnşallah bu ev yəsində köçsün gəlsin. Bəli, görsədirəm, köçsün gəlsin. Evdə konstruksiyanı dəyişikliyi eliblər, düzəldiblər.
Yani köşsün gelsin burada kullarını da. Uğurlar hamya. Azerbaycan ordusuna eşk olsun. Azerbaycan'ın Ali Başkomandanına eşk olsun. Elə bir xariqələr yaradıb ki, da bunu sözlə demək qeyri-mümkündür. Uğurlar hamıya. Qarabağ Azərbaycandır. Biz Zəngilan rayonu Rəmbənalı kəndindəyik. Dostumuz Böyükhan anadan olduğu kənddir. Burada kənddə qəşək bağlar salıblar. Bağda nə yoxdur, hər şey var da. Üstündən bir meyvə. Kəndə bizlərinki kimi baxdılar da. Bilgisini də mən qırıram. Hələ yetişməyib düzdür. Olsun sonra yetişər. Ha. Birinci albəyidir. Ha, birincidir. Hələ burada. Ha. Hangi evin hansıdır? Ha, bu görkən. Ha. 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 Bu bir sev kimindir? De o görkən. Kəndi demək olar ki, dağıdıqlar. Paçın bir parasını tapışa. Paçın bir parasını. Dağıldı. Bravo. Göz yoldadır. Merhaba.